Adam Bayfiyatan, Zer Foundation kursunu bitirmişsin. Ben adam Fuat Kumerdan Bey, ben Foundation 14 kurukunu tükettim. Ben adam Sultan Azimet, ben Foundation kursunu bitirmişsin ben. Ben adam Hayatmetop Yafasbek, ben Foundation kursunu bitirdim. Adam Şahrok Yusufov, ben Foundation kursunu tükettim. Ben adam Şamlan Sümeç Bey, Foundation 14'te bugün tamamladık, Zakalasa. Ben Rıza Ali Yavuk, Kutlafa Okul Merkezi'nde Foundation 14 kursunu bitirmişsin. Otdu minə rəsmişin rəsmi. Mən adam Mətmuradov Həmid bəy. Mən bu gün Foundation 14 kursunu bitirdim. Mən xarakterim vəziyyətə qarab özgərtdirəd deyə hesablayıram. Xarakterim ciddi deyə hesablayıram. Mən outgoing-mən. Любой адам biləm giriş kitəmən. Xafa buluş nə olduğunu bilmə, xafa basamam bilintirməyim mən də olmamam. Mən xafa etsələrim mən şu bir nə dedi? Xafa olub arqa adamları rəncit qoyuşunu istəmirəm. Mən xarakterim sən konaqraq, həm sərkət üsəliyə mən. Mən xarakterim çıxanmə, yaxsı qətəsim gələdi. Özüm xarakterim, intil uçanmə, xarakət çanmə. Ciddi, dım, tez qızış getəməndim, tez soğuk getəməndim. Gülgən mələn gülgən, yaman yapdaş yəmələrəm gülgən, gülgən bəb yapdaş varam aynı. Bura nə köyün ağrıtış, mənimdən qalqım yok mu, xüsusətlə. Nice. Maksadım şu sahada 7000 tane spor yetişir. Özüm ve kesimimi genel buluş, şu IT sahasını mükemmel, zor örgeniş. Maksadım şu tellegen sahamı, bir tellegen sahamda yaxşı bir oran egeller. Mən asasi maksadım profesyonel dasturçu buluş. Maksadım JavaScript'ni tüketip yaxşı dasturçu buluş. Mənim maksadım IT sahasında web dasturçu buluş ve öz vətənimi Ravnakaya qısaxış. IT'ye yaxşılab girib baş ve web dasturçu buluş. Maksadım gələcəkdə layihəmi yaratılış. Ben məskən desəb olalım. Data mənə işləri masalaşdırdı. Data, informasiya. Data gap yox. Data mənə üçün innovasiya. Data mənə üçün geləcək. Data gap yox. Data, tərifləşə, tüllə acı səhvləyəm.